bu adam niyə masonluğun qurucusu ola bilər? Tiberius Claudius Babilus, Roma dövrünün kölələrində qalmış bir ad. Rəsmi tarix onu sadəcə bir astroloq və alim kimi təqdim edir. Amma işin üçüzü belə deyil. Onun liderliyi altında gizli bir qardaşlıq yarandı, mitarik qardaşlıq. Yeraltı məbədlərdə keçirilən ayinlər, 7 mərhələli insesiyalar, simvollar, sirlər, səssizlik yandı. Tanış gəldi. Müasir masonluq həqiqətənmi 1717-ci ildə Londonda başladı? Yoxsa təməli Babilusun rəhbərliyi ilə Romadakı Miteorumlarda mı qoyuldu? Eyni G simvolu, eyni günəş tutulu, eyni kosmik səyahət hekayəsi və unutmayın, Babilusun ailəsi. Misirdəki Serapus kultu ilə bağlı idi. Helenistik müdriklik, Fars mistizmi və Roma intizamı birləşəndə ortaya çıxan gizli quruluş 1000 il boyunca izini davam etdirdi. Ta ki, müasir masonluğa qədər. Dilbər Vüqar qızı, Fikrət Qədimli, Bölgə TV.